Salam əzizləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 18 may 2026-cı. Buyurun, baxın əzizləyicilər. Gördüyünüz bu iki baş yanı balalı mallar cütdə satılır, tək-tək də satılır. Biri birinci qarnadır, digəri ikinci qarnadır. Biri erkək bala ilədir, digəri dişi bala ilə. Gördüyünüz bu malların cüt qiymətin münasib deyir mal sahibi. Cüt qiymətin 5000 manata deyir, aşağı yeri var. Deməli, gördüyünüz bu birinci mal, mal sahibi deyir, aqqulaq cinsindən də ikinci qarına doğub, altında boz aqqulaq dişi balası var. Mal sahibi deyir, gün ərzində səhər axşam kevni 6-7 litr arası süd verir. Buyurun, baxın əzizləyicilər, qiymət də münasib, qiymətin 2500 manata deyir, aşağı yeri var. Təzə qrup açmışam, kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşulum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu ikinci mal isə boz, bu da birinci qarına doğub, altında jersey erkək bala ilədir. 5-6 litr arası mal sahibi deyir, süd verir. Bunun da qiymətin 2500 manata deyir. Real alıcısı aşağı yeri var. Bütün rayonlara çatdırma var.